Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyev Yeni Sabah Aza müsahibəsində maraqlı məqamlara toxunub. Hafiz Hacıyev bildirib ki, əgər bugün Respublikada Ərzaq Təminatı və Kənd Təsərrüfatı Komitəsi yaradılsa, Hacıyev məmuniyyətlə ora rəhbərlik edər. Onun dediyinə görə Azərbaycana xaricdən gələn malların qarşısını alar. Hafiz Hacıyevin sözləri ilə desək, bugün ətin qiyməti 14 manatdır. Mən rəhbər olsam, ətin qiyməti 6-7 manat olar. Çox maraqlıdır ki, hər kəsin var dövləti vəzifədən gedəndən sonra üzə çıxır. İşdən çıxarılan Üstəm Usubovun nələri üzə çıxdı? Zakir Qaralovu da yoxlasınlar. Görərlər ki, onun trilyonları var. Usubov milyardları yedi. Niyə cavab vermir? Yeyib dağıtmağa nə var ki? Hafiz Hacıyev onu da əlavə etdi ki, Rüstəm Usubovun 3 qızının hərəsinin 10 villası, avtomobilləri var. Deməli, o cinayətkardır. Yoxsa bu qədər paralar onda hardandır ki? Hacıyev onu da qeyd etdi ki, ölkə müxalifətindən də bu problemlərin həllində istifadə ağıllı addım olar. Partiya sədrinə ünvanlanan sorğuya əsasən, Hacıyevin fikrincə rəhbərlik etdiyi partiyadan icra başçısı, nazir postunu tutmağa layiq olan kadrlar da var. Məqsədimiz ölkədə inkişafın olmasıdır. Müxalifətin də ləyaqətli adamları var. Onların da potensialından istifadə etmək lazımdır. Ən əsası da odur ki, parlamenti Şuşaya köçürmək istəyirlər. Bunun qarşısını birgə almalıyıq.